Evlilik sevgini bitirmir. Onu güvensizlik, yalanlar, nankörlük, xəyanət bitirir. Prime Times haber verir ki, bu sözler blogger Aynişan Quliyeva Instagram'da izleyicilerin suallarını cevablandırarken deyib. O bildirib ki, ana olmaq, hayat yoldaşı olmaq qədər məsuliyyət tələb edən bir addımdır. Mənə görə dünyaya uşaq gətirmək, evlənmək qədər ciddi qərardır. Bir insanla evlənsən də dünyaya övlad gətirməyə tələsməməlisən. Qeyd edək ki, Aynişan Quliyeva fitness məşqçisi Kənan Əliyev ilə ailəli olub. Ən son xəbərləri Prime Time'ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənin.